191-ci sualdan başlayırıq. Proqramın sonunda C dəyişəni hansı qiyməti alacaq? Baxın, burada A-ya mənimsədib 2-ni, B-yə mənimsədib 4-ü, C-yə mənimsədib 6-nı. Yaxınlaşdıraq. Aha. Bir e, import math. Bu nədir? Burada sqrt-dən kökdən istifadə edib deyə, e, riyazi funksiyanı çağırır import vasitəsilə ifdir əgər şərt verir a b-yə bərabərdirsə a 2-dir, b 4-dür. 2 4-ə bərabərdir? Xeyr. Bu ifə daxil olmur artıq. Sonra gəlir ikinci if yoxlayırıq. c a-dan böyükdürsə c-miz <coughs> 6-dır, a-mız 2. 6 2-dən böyükdür? Bəli. Deməli o zaman e, burada bu ifə daxil oluruq. c bərabərdir c üstəcəl b. c-nin qiyməti 6-dır. Deməli b-nin də qiyməti 4-dür üstəcə 4 = 10. Artıq c-nin yeni qiyməti var 10. Sonra bu ifdən işimiz bitdi, ls-yə düşmürü çünki ifi icra elədi. Baxın, bax burada bu ls, bu ifindir. Bu ifin ls yoxdu. Əgər bu şərt doğru olmasaydı, biz ls salına baxardıq. Sonra e, gəlirik bura, amma iflərdən çanarda bir dənədə c = c + 15. C-nin son qiymətini nə çalmışdı? 10. Onun üstünə də 15 gələndə bizə 25-i verir. Sonra print c ən sonda c-nin qiyməti nəçə oldu? 25. Deməli c variantı. x bərabərdir false. 92. E, Keçən dərslərdə də demişdik ki, if də yalnız false qiymətində, bir də 0 qiymətində ifə daxil olmur. Mənfidə də, müsbətdə də bütün ədədlər olduqda və ya tur yazıldıqda e, deməli ifə daxil olur. İndi bizə bizə şərt verir. Deyir x trueदुmu? X x false tax biz burada falseu görmüş oluruq. Biraz ağazallaşdıraq. Aha. X bərabərdir turuya? Xeyr, X turuya bərabər deyil. Ona görə də birinci if getdi. X bərabərmi falsea? Bax şərt ödəyir. Eee, burada məsələt deyər ki, bu false tax daxil olmuyor. Bax burada şərt verir bizə. Bir x false-dusa bura daxil ol. Deməli daxil olur və printi görür. Print nə deyir? Gateway yazır. Bax plus qoyuram qarşısına. Sonra x bərabərdir true və if diyenədə. Truedur, xeyr, false-la. Bu getdi. Ancaq gəlib burada eliflərdən birini e, yoxlamalıdır. Hansı elif doğrudursa, e, ona daxil olmalıdır. X bərabərdir mi, false. Bəli, falselu switch. Switch də yazılır. Baxın, bu elif doğru olduğu üçün artıq bu elifə getmirik. Cavabına nə o? Get be, switch. Baxaq görək hansı variantlar var bu. E variantında doğru cavabımız var. Gəldi 193-ə. 193 də x-ə true verib, if şərt qoyur, x bərabərdir true, bəli. x true-ya bərabərdir. Print 1-i e, çap eləyir. Bax dırnaq işarəsində olduğu üçün elə sözün özünü çap eləyir. İkinci if-də false-a bərabər eləyir. Buna görə bura daxil ola bilmirik. İkinci if-də, üçüncü if-də daha doğrusu, x true-durmu? Bəli, true-durdu. Print "hab" da çap olunmur. Ha, hə, indi burda e, elifə artıq daxil olmuram. Çünki bu elif bu ifindir. Bu ifin eliflərdi bular. If sözü ödədiyi üçün bunlara daxil olmuram. Amma baxın, iflərdən kənarda printimiz var bizim. Print, router, print net. Və bunlar da çapə gedir. Çünki bunların bu printlərin iflərdən heç bir əlaqəsi yoxdur. Və dirich, xab, router net Deməli hansı variantı var bu? B variantında. Cədi 194-də A bərabərdir 5-ə, A bərabərdir 2-yə şərt verir. A bərabərdir 2-yə daha doğrusu belə deyək, sual işarəsindən A 2-yə bərabərdir. Mi? Xeyr, ona görə bu if getdi. Elif, elfləri yoxlayırıq. A böyük bərabərdir 3-ə. Bəli, A yəni 5 3-dən böyükdür. Bu şərt ödənilir. Onca print byte. Yəni byte çap eləyir. Sonra ən sonda bir dənə də gigabayt sözünü çap eləyir. Gigabayt sözünü ancaq bax burada qarışı-qarışıya verib, amma bilin ki bular əslində Python proqramlaşdırma dilində yazılsa olsaydı alt-alta çap olardı. Deməli byte, gigabayt D variantında. Geldik indi bura. X = 20, x üstə gel 5. Buna heç bir şey mənimsəmir deyə, bunun heç bir mənası yoxdur. Burada heç bir yok. X beraberdir mi 20'ye? Bəli, bu beraber artık biz bunu bildik. If 15, 20-15'dan küçük deyil. Xeyr, bu if getdi. Gəldik bura. 20-15'dan böyükdür. Bəli, böyükdür. X beraberdir. x plus 7. Yani e, belə x burada beraber olur 27'ye. Artık bu elifi, bu elsi yoklamır. Neye göre? Çünkü, çünkü ə e, belə deyək. Bir saniyə, hələ bu else-i yoxlanım. Çünki bu if-ə aid idi bunlar. Bu if də şərt ödədiyi üçün artıq else-dən, else-dən heç bir işimiz yoxdur. Aha, x-in qiymətini aldıq 27. Gəldik indi burada bax print-i gördük çöldür. print x. X nədir? 27. 27-ni çap eləyər. Sonra bax print yes. Bax, bu print yes-i də çap eləyər. Bu 6-6 olar təbii ki bu slash n in, indi gələcək e, suallarda yağın ki olacaq rastımıza çıxsaq bu cərgələmə e, belə deyək bir printin daxilində yazılan sözlərin cümlənin e, alt-alta yazılmasını təmin etmək üçündür. Susmaya görə e, belə deyək ta susmaya görə bu boşluq işarəsində dediyimiz sep olanda sep aralıqlarda sonra bu burada 27s yes, a variantı doğru cavabımız olmuş oldu elə burda 196-ya x = 20-yə, bu yenə heç bir mənası yoxdur. If x^4 < 16-dan 24 <= 16-ya, eee 24 xeyr, <= ona görə bax bura daxil ola bilmədiyin üçün bu ifə də daxil ola bilmə. Else x - 1 >= 0-a, 19 >= 0-a belə print no, no-nu çap eləyir. Deməli no-nu çap eləyir ee gəldik. Else halına düşmür. Print təzədən x. x nəçaydı? x dəyişməmiş də. x-a məmnunsa 20 elə 20 olaraq da qalmışdı. 20-ni çap eləyir. Bu da getdi. Bir də print y-si y yes çap olunur. No 20 yes. No 20 yes. Bu da y variantı. 197-ci sual. Proqramın sonunda a dəyişəni hansı qiyməti alacaq? Hə, if A-nın 2-yə bölünməsindən alınan qalıq 0-a bərabərdir. A-nı 2-yə böləndə 12-ni 2-yə böləndə 0 alınır. 0 0-a bərabər. B = B / 4, yəni 5. B-nin qiymət yeni qiyməti 5. Bu ifadə daxil olmuşuq, mütləq bunu yoxlamalıyıq. A-nı 3-ə böləndə 12-ni 3-ə böləndə qalıq 0-dır. Bəli, 0-dır. Ona görə B = B / 6, yəni neçə olur onda 11. Bu SL getdi, bu SL getdi. Deməli, e, burada print a. Heç bizdən a-nı soruşurmuş. Burada fikir verin, burada da a-nın dəyişdiyi heç bir şey yoxdur. Elə a özü olaraq çap olunacaq, q variantı print a verir. Fikir verin. Bu proqram diqqətlə oxsaq görərdik ki, elə bizdən a-nı soruşur və a-ya dəyişən bir heç bir şey yoxdur. Ona görə də a-nı birbaşa çapa vermiş olarıq. 198-ci sualımızda gəlin yenə baxaq görə printnəyi istəyir bizə. A15-dir, B4-dür. AB bizdən Q print Q istəyir, amma burada Q yoxdur. Bax fikir verin. Q olmadığı üçün elə A variantı səthanı bizə vermiş olarlar. Gəldik 199-cu suala. Deyir ki, proqramın sonunda S dəyişəni hansı qiyməti alacaq? A=25 S=2. Aha. A-nı 2-yə böləndə, A-nı 25-i 2-yə böləndə nə qalır? 12 e, qalır da, düzdürmü? E, tam hissə 12 qalır, belə deyək, tam hissəsini bizə e, soruşur. Deməli, 12 qalır. 12 0-dan böyükdürmü? Bəli, böyükdür. D = S^6. Baxın, S-in qiyməti neçədir? 2. Üstün altıcənin nəcisidir 8. 25-i 5-ə böləndə də elə 5 özü qalır tam. 5-5-dən e, 0-dan böyükdür? Bəli, böyükdür. S = S + 4. Yəni 12. Hə. İndi burada deyir ki, a-nı 4-ə böləndə tam hissənsə qalır. a-nı böl 4-ə böləndə tam hissə qalır 6. 6 da burada turq qiymətini verdiyi üçün bura da daxil ola bilər. Turq qiymətini verir, bura da daxil ola bilər. Bunu çənin dəfə demişdik deməli yoxlayaq yox, yox, bir də 8 12 bəli bu olca 19 19 baxın bu sə getmir bu s də getmir bu s də getmir nəyə görə getmir çünki bu if ödəndiyi üçün bura qədər gəldik bu if ödəndiyi üçün bu s getdi bu if də ödənib daxil olduğumuz üçün bu s də artıq getdi hə amma ən sonda fikir versək burada bir dənə də s var s bərabər s + 4 yəni 19 sonuncu qiymətimiz idi 23 eləyir print s yəni 23-ü çap eləyər. Bu da oldu bizim C variantımız. Gəldik 200-cü suala. Burada deyir ki 30 A-ya mənbəsədir, S-ə 2 mənbəsədir. If əgər deməli A-nı 32-yə böləndə faiz işarəsi 1-2 qalıqdır. Nəçə olar bu cavab sıfır. 0 0-dan böyükdür? Xeyr, bu if ödənmir if ödəmədiyi üçün bak, buralar hamısı getdi, bak, belə deyək. Gəldik L səhnə. S bərabər S + 3. Yəni necə? 2 + 3 5. S bərabər S + 5. Yəni bu da olacaq. S-in qiyməti 10 idi. 5 idi, indi 10 oldu. 10 oldu. Gəldik S bərabər e, demə S + 4. Onun da üstünə 4 gəldik 14. S-də çap edəndə belə 14 qiyməti ekrana çıxmış olar. 101-ci sual. Ekranə yenə hansı qiymət soruşur çap olar? E, gəlin baxaq elə bir başa. 16-nı 2-yə böləndə fail, qalıq 0 olur. 0. 4-dən böyükümü? Xeyr. Ona görə bu if getdi. 6-nı, a-nı, daha doğrusu, 6-ya böləndə neçə eləyir? 16-nı 6-ya böləndə qalıq 4 eləyir da. 4 də turudur bizə. Daxil olur bura. S = S + 7. Yəni 9. 9 9-u e, getdi 9. Artıq bu ifin L-si budur. Bu L-sə daxil olur bir məsəl. S bərabər S + 14. E, bu da olur nəcə 23. 23. Print S 23 çap eləyir. Print bəli bəlini çap eləyir. Alt-alta çap edir əslində. Burada yan-yana verir cavablarda. Burada da olur D variantı. Gəldik artıq e, tiplər dəyişdi. Burada dövrlərə gəldik, çıxdıq. Burda 10 e, deyək ki, for in range, e, burda dövrlərin sayını bildirir, range də aralığı bildirir. Bu o deməkdir ki, e, range yəni 1-9 aralığı. Amma əslində kənə dəfə demişdik, bunu səfələmirsiniz. Start, stop, step bu tipə gedir, bunlar start step. Bax burda startı verib 1. Stopu verib 9, step verməyib. Step verməyibsə deməli 1-dir. Susmaya görə step 1-dir. I-nin qiymətləri nə olacaq? I bərabər olacaq 1, 2, 3, 4, 5, 6, 7 və 8-ə bərabər olacaq. Sonuncu götürülmür. Yadımızda saxlayaq. Sonuncu götürülmür. Deməli hər I-nin hər qiyməti bir dövrümüzdü bizim. Burada e, bəzən i özü daxil olduqda iştirak edir, bəzən iştirak etmir. Bax burada iştirak edəməyənlərdəndir. i-nin bir qiymətlə nə olacaq? S0'dır. S 0-dır. S-in qiyməti olacaq 3. Sonra qayıdırıq. Bax burada başqa bir icra olması, bir əməliyyat yoxdur. Bax bu print for-un daxilində olmadığı üçün ən sonda S-i çap eləyir. Amma bu daxildə olsaydı S-in bütün qiymətlərini çap eləyər. Bax burdan yazılmış olsaydı tent formadır. S-in bütün qiymətlərini çap eləyərdi. İndi n-in 2 qiymətini götürürük. n-in 2 qiymətində olacaq neçə? 3-ün e, üstünə 2 5. Cərim 40-dan yazaq. n-in 3 qiymətində neçə olacaq? E, deməli 8. n-in 4 qiymətində 11, n-in 5 qiymətində 14, n-in 6 qiymətində 17, n-in 7 qiymətində 20. İ-nin, eee, 8 qiymətində 23. 1 saniyə harda-sa, yağğın ki, səhv elədim burda. Deməli 3 1 saniyə, 1 saniyə. Buramdan təzədən yazım. 0-dan başladım. Səhv başladım bəlkə də. Bəli, biz səni yenidən yazım. İ-nin qiymətlərini. Deməli, İ-nin bir qiyməti 2, 3, 4, 5, 6, 7, 8. 8 qiyməti götürdüm, bəli. Bax, İ-nin bir qiymətində S qiyməti olacaq 3. 2 qiymətində 6. Mən 5 dedim iyi, bayaq çaşıb. 3-dən e, 3-ü e, toplayıb 5 dedim. Onda 23, 24 olacaq cavabımız A variantı. Mən toplamada səhv elədim. 3-dən e, 3 toplayıb 5 dedim yaddımda da. Ha. Olacaq 24. Deməli, 203-ə baxağ indi. Burda da yenə i-nin qiymətləri olacaq. i bərabər olur i 2 3 və 4-ə bərabər olur. Artıq a-ya və b-yə qiymətlər bu biraz başqa tipdir. Gəlin belə yazaq. Baxın, i-nin bir qiymətində dövrə daxil oluram. Bax belə deyək. a = a + 14. a-nın qiyməti neçədir? 4 + 14 edir 18. b = b + 3. Neçə? 9. İ-nin bir qiymət. Sonra İ-nin 2 qiymətində. Yenə dövrə daxil olanda 18-in üstünə 14 gələndə nəcə eləyir? Eləyir 32. Bu da olur 12. Sonra İ-nin 3 qiymətində dövrə daxil olub 32-nin üstünə 14 gələndə 46 46 bu da eləyir 15. Sonra İ-nin 4 qiymətində 46-nın üstünə də 14 gələndə eləyir 60. Bu da eləyir 18. Deməli Print A belə deyildi. 60 qoşa durub 18. 60-ı 18-ə böləndə alınan tam qiymət neçədir? 3 C variantı. Deməli, getdik 204-ə. Baxın, burada artıq step verilibdi. Bunu kəsək götürək. Biraz yox uzuna oxşuyur. Bəli i-nin qiymətlərinə baxın. Burda nə təhr olacaq? 1 qiyməti startdır, başlayan qiymətdir. Step addımları yani 2-2 deyir, artsın. 1, 2 üstünə 2 gələndə 3, 5, 7, 9, 11, 13. Düz yazdım. 1, 3, 5, 7, 9, 11, 13. 15-i götürmürük özünə e, çatıra. Əslində 13 üstü 2 gələndə 15 yeri yenə dediyimiz kimi stokun özü götürülmür. Bax, stokun özü götürülmür. İndi İ-nin bir qiymətində. Bax, birinci işimiz belə yazmalıyıq. Əslində səliqəli olsun deyə. İ-nin bir qiymətində A bərabər olacaq neçəyə? A üstə 4, yəni 18-ə. B bərabər olacaq neçəyə? B üstə üst 9-a. İndi ikinci işimiz 2-ci əsnəbə belə yazsaq daha yaxşı. İ-nin bir qiyməti. Sonra yazaq İ bərabər 3 olduqda. 3 qiymətində. A bərabər olacaq neçəyə? 18-in üstü 14 gələndə 32. B bərabər olacaq neçəyə? 10 2-yə. 3-cü. İ bərabər oldu 5-ə. A bərabər olacaq 46-ya. B bərabər olacaq 15-ə. 4-cü addımımız İ bərabər olar 7-yə biz Wilde-dan yadınızda da Wilde-də dövrlərin sayı əvvəlcədən bilinmirdi. Nə qədər ki şərt doğrudur, o qədər ödənilirdi. Burda amma dövrün sayı i neçə dənə i varsa belə deyə, əslində. Burda əslində bu i-nin qiymətlərinin heç bir fərqi yoxdur. Bəzən amma içəridə i verir, orada fərq eləyir. Və bunu bir az diqqətli olaq burada. i bərabər 7 olduqda v bərabər olur, a bərabər olur, daha doğrusu 60-a, b bərabər olur 18-ə 5-ci i-nin 9 qiymətində A bərabər olur 74-ə, B bərabər olur 21-ə, 6 qiymətində, 6-mız daha doğrusu, I bərabər 11 qiymətində, A bərabər olur 88-ə, B bərabər olur 20 e, 4-ə. Deməli, 7-ci I-nin 13 qiymətində A bərabər olur 102-yə, B bərabər olur 20 7-yə. İndi deyir ki, a-nı b-yə böl, 102-ni bölə 27-yə alınan qalığı soruşur bizdən. 4 dəfə olar, görəsən. 4 dəfə 8-in 4 dəfə 7-nin 28, 4 dəfə 2-nin 8, 108 çox olur, 3 dəfə. 3 dəfə 1 6 8. Deməli, burada 1, burada 2. 21 var. 21 hə, var imiş. Mən aşağılara baxıram. C variant. Qalğı soruşur bizdən bunların bölməsindən 21 eləyir bunu da qalığı. Getdi indi 205-ci suala. Burda nə deyir? Eyni anlayışdı, yoxdur. Burda da fərqlidir. Bunu da kəsək götürək burdan. Deməli, burada i-nin qiymətləri nəçə olur? 1 olur. 6 olur. Bir də ki 11 olur. Baxın, fikir verin. 1 üstünə 5 gələndə 6, üstünə 5 gələndə 11, üstünə 5 gələndə artıq 13 və yaxud ondan böyükdür deyir. 1-ci. n-in bir qiymətində n-in bir qiymətində a bərabər olur. Bu nə deməkdir? Bu o deməkdir ki a/14 deməkdir. 20-yə b bərabər olur 5-ə. 2-ci. n-in 6 qiymətində a bərabər olur 34-ə b bərabər olur 8-ə 3-cü i-nin 11 qiymətində a bərabər olur. Deməli 48-ə b bərabər olur nəçə olur bu 11-ə? Deməli burda da print a bölünsün b-dən alınan qalıq. 48 fadi işarəsi 11-ə bərabər olur 4-ə bərabər olur. Bu da bize verir D variantını. 206 Deməli, burada olacaq qiymətlərimiz i-nin i bərabər olacaq 1-ə, sonra 4-ə, sonra 7-yə. 1-ci i-nin 1 qiymətində a bərabər olur 7-yə. b bərabər olur 5-ə. 3-cü i-nin 4 qiymətində a bərabər olur 11-ə, b bərabər olur 8-ə. 3-cü i-nin 7 qiymətində a bərabər olur, deməli 15-ə b bərabər olur bu neçədə 11-ə. a+b-ni sizə print, bunlar da cəmləyəndə son qiymətlər cəmlənir, eləyir 26. 26-da da c variantı olmuş olur. 207. A beraber 0, B beraber 1, for i e in range 1, 4. I beraber demeli 1, 2, 3. A beraber de e, adımız. I beraber 1 kıymetinde. A beraber de A üstüne gel, B. A'nın üstüne B gelin ne çeyleyir? 0'ın üstüne 1 gelin ne çeyleyir? 1 eleyir. b = 2 vura 2 vurulsun 0 ilə 0 özü üstünə də 2 gəldiyəndə 2. Artıq yeni qiymətlər var. a 1-dir, b 2-dir. 2-ci i = 2 qiymətində. a = a + b. Neçə ilə 3 eləyir? b = b = 1 e, saniyə. Bax, burada mən səhv elədim. 3-cü a-nın yeni qiyməti var axı. Mən niyə 0 götürürəm ki onu? Bir saniyə. də saniyə. İçinizə yazma düşdü. Deməli baxın A-nın burada qiyməti 1 oldu eləmi? İ bərabərdir 1 qiymətində. B bərabərdir 2 vurulsun 1 üstəgəl 2 4 eləyir. Çünki A-nın yeni qiyməti var yoxdur axı. Zəhmət olmasa belə görəndə deyim. 2-ci İ bərabərdir 2 qiymətində. A bərabər A+B neçə eləyir? 1 üstə 4 gələndə 5 eləyir. A-nın yeni qiymət 5. B bərabər 2 vur 5 10 üstəgəl 2 12. 3-cü İ bərabərdir 3 qiymətində inüs qiymətində olur. A bərabər A + B 17 B bərabər 2 vurusuna 34 / 2 36. Deməli print B 36-nı çapı verər. Görə indi 36 harda var? A hə, deməli B variantında 36-nı görmüş oluruq. Hə, tipimiz yenə dəyişdi. Deməli yaxınlaşdıraq bir az. Baxın, burada for i e in artıq range yoxdusa, i-nin qiymətləri konkret olaraq mötərizənin içində yazılanlardır. Bax, i-nin -in qiyməti 1-dir, 4-dür, 5-dir, 6-dır, 8-dir. Range varsa, bu yazılışı sizə vermir. Range-in daxilində bəzən belə bir şey də verir. Məsələn, for i e in range, bax belə yazır. Yazır 8 məsəl üçün. Bu zaman i-nin -in qiyməti yadda saxlayın ki, e, bu yalnız stopdur. Eee, deməli start da susmaya görə 0-dan başlayır. 0-dan 7-yə qədər bunu demiş olum bularla bu tipən rastlaşmaqdı deyə e, sonra yaddan çıxmasın. Deməli a = 0, b = 1. Gəlin ən yaxşısı bunu da buradan kəsək götürək. Rahat işimizi görək. Deməli i-nin qiymətlərində i 1-ci i = 1 qiymətində. a = a + b. a-nın yeni qiyməti oldu 1. b = 4. Sonra ikinci i-nin nə qiyməti var? 4 qiyməti var. a bərabər a+b neçədir bu? 5. b bərabər neçə? b yenə də dəyişmir. 2+2 olaraq 4 olaraq qalır. 3-cü i bərabər 5 qiymətində. a bərabər a+b neçə? 9. b, b bərabər 4. Sonra 2 də bu dəqiq mən 2 görürəm. Bu yazaq indi 3 5 qiyməti getdi. i bərabərdir 4-cü. i bərabərdir neçə qiyməti? 6 qiymətində a bərabərdir a + b 13 13 b bərabərdir yenə 4. 5-ci i bərabərdir mən 8-dım. Bə 8 qiymətində a bərabərdir 17 vəl b = 4-ə. Ha, dövrümüz bitdi. Dövr bitən kimi də a-nın, b-nin son qiymətlərini yadda saxlayıb gəyir printə. Print 2 vurulsun a, yəni 34. Ha, hə, c variantında doğru cavabımızı görmüş oluruq. Deməli, aşağıdakı formatlardan biri Python-a aid deyil. Təbii ki, baxan kimi PDF-i bilir ki, PDF fayllar Python-a aid deyil. 110, 210 210-da da deməli gən kəsək götürəc Deməli yenə i-nin qiymətləri var. Bax birinci yazıram. Birinci i bərabərdir 1 qiymətində. i-nin bir qiymətində if bax şərt verir. Şərt verir ki i, yəni i-nin özünə istifadə verir artıq. 1 2-yə tam e, bölünəndə tam hissə 0dumu? Bəli, 0dır. If-ə daxil ola bilər. A bərabərdir A+B-yə. A, A bərabərdir A+B-də bizə 1 verir. B bərabərdir 3 olur. Gəldik ikinci. Artıq i-lər burda iştirak edir. İkinci i-nin 4 qiymətində. If 4-ü 2-yə böləndə tam hissə nə çıxır? 4-ü 2-yə böləndə tam hissə e, deməli qalır 2. 0-a bərabər deyil. Ümumiyyətlə bax fikir verin, bax fikir verin. Artıq burada i-nin qiymətlərindən 4, 5, 6, 8 hansını 2-yə bölsək heç vaxt sıfır eləmir. Demə sıfır eləyə bilmir deyə bu ifə daxil ola bilmir. Yalnız ifə daxil olduğu bir qiymətində bir qiymətində daxil oldu. Ona görə biz bunu misalı belə deyətə uzadıb özümüzə əziyyət verməyə dəymir. Üstə belə deyim, həm vaxtımız gedir. Söhbət təbii ki, buradan getmir də. Məsəl üçün imtahanda bizə 1 dəqiqə də qazançdı. 1 dəqiqə belə bizim imtahanda qazancımızdı. 30 saniyə belə qazançdı. Ona görə digər qiymətlərə baxmıram burada. Print A + B 4 olaraq ekrana çıxmış olur. Bu da bizə D variantını verir. Yəqin ki, bunu ə, belə deyək də aydın oldu. Kimə indi aydın olmadısa, dərsə sonunda sualını verə bilər. İndi kimsə videodan baxırsa, WhatsApp üzərindən də sualım verə bilər ki, nəyə görə sona qədər getmədik? Bir daha daha açıqlamalı izah verməyə çalışarım. 211-ci suala gəldik. Gəlin bunu da kəsək götürək. Burada i-nin qiymətləri var. Baxın. E, i-ni deyir. Keçən dəfə müəllimlərdən hansısa burada dərsdə deyirdi ki, biz nə vaxtdı proqram baxan kimi oxumağa başlayırıq. Baxın elə burada biz e, belə deyək hardasa burdan oxumağa çalışaq. Deyir ki if if nə zaman ifə daxil olsun? i-nin qiymətini 2-yə böləndə qalıqda 0 olsun. Baxın bu da yalnız hansı ədədlərdə mümkündür? Bu yalnız cüt ədədlərdə mümkündür, düzdürmü? Bax 1-i 2-yə böləndə qalıq özü qalır 1 olur, daxil ola bilmir. 11-i 2-yə böləndə qalıq 1 qalır, daxil ola bilmir, 0 olmur da. Bax, 4-də daxil olur, 6-da daxil olur, bir də 8-ə daxil olur. Ona görə qoların üzərindən xətt çəkirəm. 4-ü, yəni gətirib bura 4 qiymətini yoxlayanda, 4-ü 2-yə böləndə qalıq 0-dır, bəli. O zaman a = a + i. a neçədir? 1. i neçədir? 4. Nəçə olur? 5. b = 2 vurusuna, yəni 10. Va sonra 15 qiymətini yoxlayanda daxil ola bilmir. Gəlir 6 qiymətini yoxlayırıq. 6 qiymətini yoxlayanda a bərabər a + i. A-nın son qiyməti neçə idi? 5. 5-in üstünə 6 gəlir neçə? 11. Bura cariyin b bərabər 2 vurusuna. İndi b-nin son bu qiyməti getdi neçə qaldı? 11-i 2-yə vurduqda 22. Sonra 8-də də cüt olduğu üçün daxil ola bilər. 8-də cüt olduğu üçün. Gəlirik bura. a bərabər a + i. Yəni a-nın son qiyməti Nədir 11. In-in qiymətinin nədir? 8 19 eləyir. Artıq mən digərinə baxmam, çünki məndən print A-nı soruşur. Bura 19 qiymətini çap eləyə. Bir dənə baxaq görək indi bizim 19 qiymətimiz e, var mı? Bəli, D variantında 19 qiymətini görmüş olur. Yəqin ki, mən e, burada dediklərim e, aydın olur. Çünki mən qısa yolunu, hamsını yazmıram həmin bəhanələrin üzə sıxılmasın, həm müəllimlərin burada iştirak edən müəllimlərin də üzə sıxılmasın. Vaxtında çox almayım. Günorta vaxtı bəlkə kimsə istirahət eləmək istəyir. 220-də inşallah dəyanarıq bu gün. Proqramın sonunda B dəyişəni hansı qiymət alacaq? Baxın, burada da ifə daxil olmaq üçün bax 4-ü 2-yə böləndə tam hissə nəçə qalır? 2 qalır mı? 2. İki. Nəyi 2-yə bölsəm tam hissə 2 qalsın, ancaq 2 qalsın. İndi yinin qiymətlərinin biri 2-yə böləndə tam hissə neçə qalır? 0. Bax bu qiyməti getdi. 11-i 2-yə böləndə tam hissə neçə qalır? 5. Bu getdi. 4-ü 2-yə böləndə tam hissə neçə qalır? 2. Hə, deməli 4 qiymətini də artıq iştirak edir. Bax 4-ü yumruluyuram. Daxil olduq bura. A bərabərdir A + i. 1-in üstünə 4-ü gəlirəm. Neçədir? 5. Bu da bərabərdir. B bərabərdir 2 vurulsun i, yəni 8. 2-ni i-nin qiymətinə 8-ə vururuq. Sonra 15-i 3-ə böləndə tam hissəni çıxı qalır 7. Və bu da getdi. 6-nı 2-yə böləndə tam hissəni çıxı qalır 3. Baxın bu da getdi. 8-i 2-yə böləndə tam hissəni çıxı qalır 4. Bu da getdi. Deməli, heç ümumi olaraq bunlar da iştirak elədi. Yalnız 4 iştirak elədi. If-in if şərti doğru oldu 4. i-nin 4 qiymətində. Sonda bizdən nəyi istəyir? B-ni. B-nin qiymətini nə almışdıq? 8. E variantı. Deməli biz necəyə baxdı? Ha, hə, 210 bu tərəfdəyik. İndi 213-ə baxırıq. 213-də. İndi deyir ki, 3-ü 3-ə böləndə ə, bu faiz şərzi bir qalıq deməkdir. Qalıq neçədir? 3-ü 3-ə böləndə qalıq qalır? Xeyr, tam bölünür. Deməli 0 olsun deyir bura. Bura 0-dır. Hansı ədədi 3-ə böləndə tam hissə 0 qalır? Deməli 3-dən kiçik ədədlər olmalıdır da bunlar. 3-dən kiçik ədədlər götürəcək yalnız. İndi i-nin bir qiymətində 1-i 3-ə böləndə tam hissə 0-dır. Bəli, 0 sıfır 0-a bərabərdirmi? Bəli. 0 sıfır 0-a bərabərdir. Bu zaman olacaq, 1 saniyə gərəm var, qəbul edəyək. Deməli a = a + 2, yəni olca a-nın qiyməti 3, b = 2 ^ i. i-nin qiyməti nəçaydı? Bu da 3. Deməli, baxın, biz bayaq dedik ki, i-ni e, yəni hansı ədəd 3-ə böləndə tam hissə 0 qalır? Yalnız 3-dən kiçik ədədlər də, düzdürmü? Baxın, bura da baxıram, 3-dən bir dənə kiçik ədəd 1dir. 12-ni bölsəm olmaz, 4-ü bölsəm olmaz. 15 olmaz, 6 olmaz, bu da 5 də olmaz. Deməli, A'nın 3 B'nin 3 qiyməti bizə ən sonda lazım olanlar bunlardır. Bunlar artıq vaxtımı aparmıram bunlardan. Print A üstəg B bu da bizə 6 qiymətini verər. C variantı. Keçdik 214-ə. Deməli, burada da 3-ü 3-ə böləndə 0'dır. A burda L var ancaq. Baxın, L olduğu üçün bütün həq qiymətlər yoxlanacaqdır. Bayaqçında L yox idi, ona görə bütün qiymətləri yoxlamırdıq. İndi İ-nin -in bir qiymətində 1-i 3-ə böləndə 0 eləyirmi? Bəli, eləyir. Yəni tam hissəsi 0 eləyir. Bəli, bu olur, ödür. İfə daxil olur. A bərabər A + 2, yəni A-nın yeni qiyməti oldu 3. Sonra İ-nin -in 12 qiymətində 12-ni 3-ə böləndə tam hissə nə çəkir? 4 şərt ödəndə ödənmir. El salına getdi. EC, yəni B bərabərdir 2 üstə gəl i, yəni i-nin hansı qiyməti idi? 12. Bu deyilir 2, yəni bax burdakı bu B-nin heç bir adiyyatı yoxdur. 2-nin üstə 12 edir bizə 14 qiymətini verir. Sonra cədririk 4 qiymətini. i-nin 4 qiymətini yoxdur. 4-ü 3-ə böləndə if şərt ödənir. Xeyr ödənmir. Cədririk bura. Burada nədir? E, deməli B-nin B-nin ümumiyyətlə görsəz qiyməti heç vaxt də, nədir özündə dəyişmir. Köhnə qiymət lazım olmur. Baxın indi bizə B-nin hansı qiyməti olacaq? B = 2 üstdə gəl i, yəni 4. 2 üstdə 4 eləyir bizə 6. Artıq B-nin yeni qiyməti oldu 6. Gəlirik 15-i yoxlayırıq. 15-i 3-ə böləndə tam hissə nə çəkir? 5. Yenə e səhnə gəlirik. 15-in üstünə 2-nin üstünə 15 gələndə 17 eləyir bizə burada. Deməli, sonra Gəldi 6 qiymətini yoxlayırıq. 6-nı 3-ə böləndə tam hissə 2 eləyir, yenə bu o demir, burada eləyir 8. 8. E, gəldi 5 qiymətini yoxlayırıq burada. 5-i 3-ə böləndə tam hissə 1 eləyir. Gəldi bura. Bu da eləyir nə? E, elə 7 7. İndi bizə nə deyir? B-nin qiyməti 7-dir, A-nın qiyməti 3-dür. Deyir B-ni, yəni 7-ni 3-ə böləndə alınan tam hissə 7'nin 3'e bölümünde alınan tam sayı ne şeydir? 2 eliyir. Bu da bize verər B variantını. Geldik bura. Gəlin yani bunu kəsək götürək 215-i. Deməli A'ya 1 verib, B'ye 2 verib for in deməli 3 20 5. if diye ki, bak bu yine sıfırdı. İni e'si var diye bütün kıymetlerini soruşuruk. 3 kıymetində, i'nin 3 üç kıymetində, 3'ü 3'e bölende tam hissedin etki edilir. 1 elir de düzdür mü? Ona göre bu ödeme bir el salına düşür. El B beraber de 3 üstü gel i, yəni 6. Geldi 20 kıymetində. 20'nin 3'e bölende tam hissedin 6 elir, yine ödeme bir, geldi bura. 3 üstü gel i, 23, Sonra gəlirik burda 5 qiymətini yoxuyuruq. 5i 3ə böləndə tam hissə 2 eləyir. Yenə burda gəlirik eləyir. Neçə 3 üstə gəl i, yəni 8. 8. İndi bizdən nə soruşur? B-nin, yəni 8-in bölünməsin e, bölünür neçəyə? 1-ə. 8i 1-ə böləndə tam hissə nə çıxır? Belə 8 özü C variantı olmuş olur. 216 son 5 sualımız qaldı 216-dan bərabər. Deməli a = 2, b = 3, fori in yenə i-nin e qiymətləridir. E, yenə hər iki qiymət bütün qiymətlər yoxlanacaq çünki if də var, else də var ona görə. a > 0-dan i-nin 6 qiymətində. a > 0-dan baxaq. 2-dir, 0-dan böyükdür, sıfırdan, baxa, böyükdür bəli. a = i * b. i e neçədir? 6, b neçədir? 3. 6 və 3-ü toplayanda nə içəridir? 9. Cədi 3 qiymətində. 3 qiymətində. 3 qiymətini yoxlayanda if 9 böyükdür 0-dan, bəli. İndi o zaman nə olacaq? Yenə if-ə daxil olur. E, olur. E, Demə A bərabərdir i + cəl b. i neçədir? 3. b neçədir? 3. Olur A-nın qiyməti 6. Sonra gəl 12 qiymətində. Cəhif A yenə 6 böyükdür e, 0-dan, bəli. Yenə a bərabərdir i üstəcəl b. B-nin qiyməti dəyişməyib ta, çarpa 12-nin üstə gücündə 15. Sonra i-nin 7 qiymətində yenə 15 0-dan böyük gəlirik bura, 7-nin üstünə eee b-ni gə 10 alıyır, i-nin üstünə. Və buranı icra edirəm da i üstəcəl b. 10 eləyir. Yenə bərabərdir deyirəm burdan. 13 qiymətini yoxlayıram. Yenə 10-dan 10 böyük olduğu üçün e, 13-ün üstünə 3 gəlirəm, 16 eləyir. 9 qiymətini yoxlayanda yenə a 0-dan böyük olduğu üçün 9-un üstünə 3 gələndə 12 eləyir. 12 eləyir. E, sonra gəldim bura, 5 qiymətini yoxlayıram. Yenə 12 0-dan böyükdür. Bu zaman da 12 üstə e, 3 gələndə 8 eləyir. 8 elədimi? Artıq bizim işimiz burada bitdi. Deməli gəldik bura, deyir ki, print B. B-nin qiyməti neçədir? B-nin qiyməti heç də dəyişmədi. 3 olaraq qaldı. Bir də A. A-nın qiyməti neçə oldu? 8. 3 və 8-i təbii ki, aralarında boşluq işarəsi olacaq çap eləyə. Bu da olar. Bizim C variantımız. Bir az pozağlaşdıraq. Aha. Baxın, bayaq dediyimiz sep n məsələsi gəldi çıxdı ortalığa. Sep e, n burda nədir? E, məsəl üçün bir e, əvvəl dərslərdə biz demişdik ta, təki print AB yazılımda qarşı-qarşıya yazılır. Burda nədir olacaq? B-ni yazacaq, çap edəcək. Sonra ortalarda sep sepdə slash n-i görəcək. Slash n-də bircəcə aşağıdan yaz deməkdir. Baxın, yazacaqsa mən qurtulu bu sual cavablar haqqında biraz danışmışdıq. Yəni indi İndi çap edəcəksa B-ni çap edəcək, sonra aşağısından A-nı çap edəcək. Fori in yenə də A B-dən böyükdümü? Bax burada diqqətli olaq biraz. Qarışıq bir şey oxşuyur. Yəqin ki A də dəyəkcək, B də dəyəkcək. 2-3-dən birinci işimiz i = 6. Bunu belə yazım. i = 6. 6 qiymətində if A B-dən böyükdürsə Gəlin baxaq. 2 3-dən böyükdür. Xeyr. Cəbir el salına. El salında b bərabərdir i üstəgəl 1. b bərabərdir i neçədir? 6 üstəgəl 1 7. B-nin yeni qiyməti 7 oldu. A-nın qiyməti də 2 olaraq hələki qaldı. Belə yazaq çaşdırmasın bizi. İkinci işimiz i bərabərdir 3 qiymətində. İndi 2 7-dən böyükdür. Xeyr. El salında yenə a 2 olaraq qalır. B isə b isə i üstəcəl 1. Nəticə olur onda? i-nin qiyməti 3-dür. 1 qiymətdə üstəgələnə 4 eləyir. 3-cü işimiz. i bərabərdir 12. a bərabərdir yenə də 2-dir. 2 4-dən böyük olmadığı üçün a 2-yə bərabər olaraq qalır. b-də də olur i üstəcəl 1, yəni 13 qiymətini almış olur. Sonra 4-cü. i bərabərdir 7. Əslində proqram baxanda görmək olur, nə necə çalışırsa. Sadəcə yazıq axıra kimi Hamsa da birbaşa olmuş olmasın. İ nin 7 qiymətində a bərabər 2 olur yenə də çünki 2 13-dən böyük olmur, dəyişmir. A. b bərabər olur 8-ə. 5-ci i bərabər 13 qiymətində. a bərabər olur yenə 2-yə çünki 2 8-dən böyük olmadığı üçün yenə dəyişə bilmirik. n isə b bərabər 14 olur. 6-cı addımımız i bərabər 9 olur. a bərabər yenə 2 olur. b bərabər 10 olur. Aha, sonuncu 7-ci addımımızda i-nin 5 qiymətində a yenə 2 olur, b isə olur 6. Əh, hə, gəldik indi bura, gəldik bura. Bizdən nə soruşur deyir ən axırda? B-ni çap elə. B neçədir? 6. Slash i-ni görür düşür aşağıdan başlayır yazmağa. Bir də a-nı çap elə. A-nın qiymətdə də dəyişmədi, 2 olaraq qaldı. 6 2 olaraq ekranda görmüş oluruq. Görə hansı variantda var bu? D variantında gördük gəldik 218 bunu kəsək götürək Deməli burda da baxın 1-ci i-nin 16 qiyməti if p a-dan kiçikdir 3 2-dən kiçikdir, xeyr. Ona görə L e sahlında B bərabərdir i üstəcəl 1. Deməli, B-nin qiyməti nəçə olur? 17 A-nın qiymət dəyişmir. A olur 2. Belə burdan yazım A = 2. İkinci, i = 4 qiymətində. 4 qiymətində. B A-dan kiçikdir. 12 e 17 2-dən kiçikdir, xeyr. Yenə L e sahına gedirik. Burada A yenə 2 olaraq qalır b = 5 olur. Çünki i + 1-dir. i-nin 4 qiymətində baxırıq. 3-cü i = 11 qiymətində. a yenə 2 olaraq qalır. b isə 13 olaraq qalır. 10 2 yoxu yox, 13 yox, 12 olaraq qalır. Bir dəqiqə. Çünki 11-in üstünə 1 gəldiyinə 12 eləyir. Yenə 4-cü. i = 6 qiymətində. Ki, ç < 12 2-dən kiçikdir. Xeyr, yenə a = 2 olaraq qalır. b = 7 olaraq qalır. 5-ci 5-ci. Deməli i = 13 qiymətində. a yenə də 2 olaraq qalır çünki 7 2-dən kiçikdir. b = 14 olaraq qalır. 6-cı i = 9 qiymətində. a qalır yenə 2 olaraq, b qalır 10 olaraq dəyişir qiymətini. 7-ci i = 15 qiymət 15 qiymətində bəli. Yenə 12-dən kiçik olmadığı üçün a2 olaraq qalır. B də 16 olaraq qalır. İndi deyir ki, a-nı çap elə 2, sonra b-ni çap elə 16. Bu hansı variantdadır? D variantında. Çəkilür bu şoxalır. 119. Hə, bu maraqlıdı. 219. Printin daxilində print verir. Gəlin yazaq nə xırdə sonda orda lazım olan sözləri deyim mən. For in e, for in diyenidə birinci biz a-nın qiymətini baxın printdə bizdən a-nı soruşur. Həmişə fikir verərək a-nın hə bura dəyişirdə, dəyişməyinə görə yoxlamalıyıq. Birinci i-nin -in 16 qiyməti T A-dan kiçikdimi? 3 2-dən kiçikdir. Xeyr. 3 2-dən kiçik olmadığı üçün L səhlinə gedirik. A bərabər olur 2, B bərabər olur 1 + i, yəni 17. i-nin 4 qiymətində, i bərabərdir 4 qiymətində. İndi B A-dan kiçikdir. 17 2-dən kiçikdir. Xeyr. Saniyə, mən sorget. Hə. Burada B A'dan kişi olmadığı için yine E salına. A beraber 2, B beraber 5. Üçüncü, i beraber 11 halında. 5 yine 2'den kiçik olmadığı için A beraber 2, B beraber 12. Dördüncü, i beraber 6 halında. A beraber 2, B beraber 7. 5. i beraber 13 halında. a = 2, b = 14. Şərtlərə dürü gedirəm da yağın ki bunları demirəm, başa düşürsüz. 6-cı i = 9 qiymətində yenə baxın b a-dan kiçik deyil. 14 2-dən kiçik olmadığı üçün else gəlir. a-nın qiyməti olduğu kimi qalır, b bərabər olur 10-a. b-də i + 1 idi. i-nin hədəfə öz qiymətinə baxırıq. Sonra 7-ci neçə vaxtı 9-a baxdı 15. i = 15 qiymətində A bərabər yenə 2 olaraq qalır. B bərabər olur 10 6-ya. İndi burada nə təhr olur? İndi burada nə təhr olur? Bax gəlir, gəlir. Printi görürür. Bizə A lazımdır. Bura düzdürmü? Baxın, ən birinci printin daxilindəki printi çap eləyir. Bax bu Python sözünü görürsüz? Bax bu Python sözünü çap eləyir. Sonra 2-ni çap eləyir. Bax bu A-nın. Sonda da bir dəfə None yazır. Baxaq varmı? Python 2 None varmı? Hə. Deyir B variantı. Python 2-nin None Və bunu yazdırsa, birinci printin daxilindəki birini çap edir, Pythonu çap edir. Sonra bunu çap edir, sonra ən sonda bir dənə non yazır. Bu da oldu B variantı. 220. Bunda sonuncu, cünün sonuncu sualıdır. Yəni imtahanlara inanmıram bu formada düşəcəyə, çünki e, daha da qəlizləşdirməzlər, çünki müəllimlər proqramçı deyil ki, Müəllimlər sadə kod yazmağı öyrənirlər, şagirdlərə də sadəcə belə deyək, birinci sinifdə necə ki əlifbanı A B A-nı B-nə öyrənirik, sanki bu proqramlaşdırmada biz əlifbanı öyrədilmiş və ya da öyrənilmiş kimi idi. Bu cəhətdən, yəni bu tipli sualların düşməyinizi zənn edəmirəm, amma yenə də biz bilmiş olaq. Nağdi yerindən var ha. Burada belə bir variant çıxda bilərəm ki, bunları hesablamamış, deyirəm ki, birinci print "and"ı çap eləyəcək görüm andı çap edir. Sonra b e nədirsə onu çap edir. Bir də end sonda non yazar. Bax end burada kiçikdəndir. Bax getdi. End böyükdəndir burada amma non sonra gəlib ondan. Bax bu da getdi. Non birinci gəlib bu da getdi. Bax end gəlib fikir verin. 16 gəlib. Yağın ki b-nin qiyməti 16 olur. Sonra non gəldi. Bax ona görə də bax elə məntiqdən də burda d variantı 100% əminəm ki doğrudur. Heç bunu həll eləmirəm. Və bu məntiqdən də bax bir dəqiqə yazdasın misalı bu tiqdə yəni yazıb ortalığa çıxartmaq olar. Bəli, bu günlük bu qədər hələ ki